Azərbaycanın bəlası oradan başladı ki, 87-ci ildə ermənilər yığışdılar bizim bəzi bədxax azərbaycanlılarla, mənim Kremldən istifa verməmdən nail oldular. Ondan cəmisi 20 gün sonra, mən istifa verəndən sonra bir Uhan Beyyan var, hansı ki ömründə nə Ermənistanda yaşayıb, nə Dağlıq Qarabağda yaşayıb, ömür boyu Moskvada yaşayıb, alimdir. Gəldi Fransada bəyanat verdi ki, Dağlıq Qarabağ Ermənistana bağlanmalıdır və bunu o Qarbaçovla razılaşdırıbdır. Ondan da 2 ay sonra Dağlıq Qarabağda bu üsyan başladı, bu konflikt başladı. Azərbaycanın bəlaları o vaxtdan başladı.